من احد پورطلایی مرحوم کربلایی عزت زرجر پورطلایی‌دیر نوادلریدنم بو وضوعه که بوردا گورسوز بیزیم 150 یللیق هویت مثلا شغلیمیزدی بو بوردا اتا بویی اتامیز مثلا مرحوم Kərbəlayı İzzət Pürtəlayıdır, tərazisi var. Atamın istifadə elədiyi tərazi var, çörkəyə hesab vardı. Bu, burada da mənə görsəz elə onlardan yetişibdir bizlərə. Mən də səy eləmişəm, saxlayam. Bəli, çün bu bizim hovriyyəti xanədarımızdır. Bu tərazi ki əlimdədir, bunun qidməti Balayı 150 ildir. Saxtı Osmanlıdır, Türkiyə, Qostadəniyədə möhürləri zadı vardı işlərində. Bundan mərhum böyük atam qızıl dadüstən eləyib, alver eləyibdi. Bu təsvir ki vardı burada, bu atam mərhum Hacı Məhəmmədir. Pürtəlayıdır. Mən bu kişinin dırnağı da ola bilmərəm. Yəni, öldə qədirdə səy eləyəm, heç vaxt bunun yerini doldura bilmərəm. Vəli, bir təyi idi həmsayələr. Elə bir tərpəşməmişdi ki, cəmaət bədxatirəsi olsun biləsindən. Mən də idamətdə həndir, rahi, bu mərhumam. Bu, به قول معروف بنا متچرخ دیردیله متچرخ و وسایل سوراخ اله وقتا رو تو قزل زاده دیاز اون سیدید اونان سوراخ ده اون نسل اولیه فرزهای دندان پزشکی و زرجردی که ایندی به اصطلاح جماعت سازده میکانیزم بو بیدارا تشکیل تاپب ده بو محور اصلی بو بودو به اصطلاح Bu vəzdi, halət boşqab vəzdə madəndir. Bunu çərxişinə köməkli verir ki, düz çərxiş eləsin. Bunu bu cür burardılar. Bunu fişar verəndə bu, burada hərəkət elərdi. Mənə həmişə, mən o birisi əxəbilərə ki, məsələ gələrdi. Deyərdi, qızılı çəkəndə həmişə daşı bizi öləyir ki, satanda bu daş tərəfi heç, bu tərəf ağır olsun. Müştərinin nəfidi olsun. Yəni, baxız, hətta qəlbimiz bir noxud deyərdilər də o zaman, ya bu noxud. Ağır olsun da, xulasə, tərazı laf elə də cəyi vırmasın, qılı vırmasın ki, deyəsin ki, ağır olsun ki, müştəri qazansın. Müştəridən alanda da bu tərəf ağır olsun. Yəni, qızılımız burada. Məsələn, buradadır. Bu ağrısı üçün bunun pulunu hesablayacaq. İnsanların həmişə zindəqanlığında xoş xatirələr də vardı, acı xatirələr də vardı, şirin xatirələr də vardı. Mənim o acı xatirələrdən biri odur ki, atam fəvət eləyəndən sonra getdik mağazanı ki, Həmsəyələr zətdən gəldilər, o bilirsiniz də bədəs mərasimi, dəfn oxuyurlar mərasimdən sonra inşallah. Atamın yeri mağazada çox boş gördüm, yəni çox mütəəssir oldum. Mən bu əziz dostlarımız ki, mənə bu saadəti nəsib elədilər ki, bu xidmətlərində olan bu tozcihatı verəm və işıq qapısı unvanında fəaliyyət elirlər. Bir dünya təşəkkür edirəm. Hər zaman müvəffəqiyyətinizi, səlamətinizi, iftiharınızı arzu edirəm.